innallani känneri rabbihil kanut hayatan insan <imitation> rabbina <imitation> qarşı nankordur bu ayədə wal kanut sözü yəni o nə demək idi allah təalanın niymətinə küfr eləyən allah təalanın niymətini küfr eləyən demək idi həzə halul insani ümumən bu insanların ümumi halıdır insanların çoxunun halı bunun üzərindədir ki allah təalanın verdiyi niymətə küfr edir yetafaddalu alayhi rabbuhu bi yani va ni'am wa safuf minni və onun kanudan cahihdan li niamati llahi alayhi və fəzlihi və mennihi subhanə və təala baxmayaraq Allah subhanə təala müxtəlif növ nimətlər və ona o cür ehsan eləməyinə baxmayaraq o boydən nimətləri verməyinə baxmayaraq bunun qarşılığında alatılan o lütfunun nimətlərin minnətinin qarşısında yenə də insan rəbinə qarşı nankordur ona qarşı nimətinə küfr ediyəndir və həmçində mumsikan şahiha bəxilən la yunfiqu neca, və la yebzulu mimma atahellah illə men sallamahullahu və neca və nejahu və həmin Allah Subhanahu bu qədər nimət verir bu nimətin ağır Allah yolunda xərcləmək əvəzinə əksinə çıxıb saxlayır paxıllıq edir heç kim ondan vermir infaq eləmir Allah yolunda xərcdəmir bax məlekün Allah Subhanahu vermişdi yalnız yalnız elədir ki bu Allah talanın qoruduğu və salamat etdiyi qullarından başqa Allah talanın qoruduğu salamat etdiyi qul salamat saxladığı qullar Allah talanın ona verdiyi nimətdən Allah yolunda xərcləyirlər Amma bu kimsələrə gəldikdə isə o kimsələr ki, baxmayaraq Allah ona o qədər nimətlər verir, onun əvəzində onlar Allahsmata nə edirlər? Küfr edirlər. Nimətin şükrü əvəzinə küfr edirlər. O qədər nimət verilir, onun əvəzinə Allahın verdiyi niməti xəzəmləmək əvəzində, Allah yolunda sərf etmək əvəzində əksinə onlar tutub saxlayırlar, yığıb saxlayırlar, paxıllıq edirlər. Bunu Allah təvalla qoruduğu kimsələrdən başqa kimi ki, Allah təala xeyirə müvəffəq edirsə, o xeyirə müvəffəq olur. Yox kimiçi müvəffəq eləmirsə, o xeyirdən məhrum olur ona görə çox insanlar görür ki, malı mülkü var, sanki ondan 1 manat çıxanda və ya uxta 100 manat pul çıxanda eləb ki cana çıxar. Görürsən ki, onun mal sevgisi gəlbinə oturub, o mümkün deyir ki, ondan ayrılsın. Amma insan da var ki, baxmayaraq ki, kasıbdır, amma sevə-sevə görsən ki, onun da ən əziz olan şeyi Allah yolunda sərf eləyir, heç bir gəlbində nə ağrı, nə o barədə fikirləşməyə belə şeylər görməsin. Çünki Allah Subhanahu taala ona görə bu qadir olanların müvəffəqiyyətini kim manatla xeyirə müvəffəq edəcəysə, o müvəffəq olanlardan olacaq. Əsura şeyxdi ki, və inə həqiqətən insan aləzəlikə şahid. Yəni insan özü də buna şahiddir. Özü də buna şahiddir ki, Allah təala ona nimətlər verməyinə baxmayaraq özü nankordur. Küfr edir Allahın nimətlərinə. Və özü də buna şahid ki, Allah ona bu qədər nimət verib, özü də xəjdləməlidir. Xəjdləməyə gəldiyi yerdə xəjdləməyə əksinə sıxıb saxlayır. Şəhidun alə nəfsi bi həzi sıfəti zəmimə və xəsləti məşinə və özü də deyib bu cür pis xüsfəti özündə cəmlədiyinə görə, bu cür pis xisləti özünə cəmlədiyinə görə özü də buna şahidə, özü də bilir ki, bu heç də yaxşı əməl deyil.